Hər vaxtınız xeyir olsun, dəyərli əqrəblər. Proqnozlardan öncə sizə bir neçə vacib məsələni çatdırmaq istərdik. Bildiyiniz kimi qarşıdan su ünsürlü qara pişiyi ilə gəlir. Bəzi mənbələrdə dovşan da deyirlər. Məlumat üçün bildirək ki, belə illər bir qayda olaraq sakit keçir. Təbii ki, söhbət ümumi atmosferdən, qarşılıqlı münasibətlərdən və cəmiyyətin inkişafı prosesindən gedir. Bütün dövrlərin astroloqları pişik illərini ümidlər ilə adlandırıblar və bunu isbat etmək üçün kifayət qədər əsaslar olub. Ümumiyyətlə, bütün astroloji mənbələr göstərir ki, belə illərdə insanlar özlərini, öz enerji və qüvvələrini daha çox münasibətlərə və ailə dostluq münasibətlərinə sərf etməlidirlər. Yalnız bu halda ilin oyun qaydalarına riayət etmiş olarlar. Yeri gəlmişkən pişik, yalanı, xəyanəti bağışlamır. Daha dəqiq desək, bu yolu tutanları möhkəm cəzalandırır. Pələng ilində dünya insanları çox gərgin dövr yaşadı. İqtisadi böhran, müharibə və ixtişaşlar, nüvə təhlükəsi, Azərbaycan-Ermənistan sərhədində baş verənlər, siyasi qarşıdurmalar və s. Cəsarətlə deyə bilərik ki, qarşıdakı ildə bu hallar çox aşağı faiz göstəricisinə düşəcək. El dilimizlə desək, qulağımız dincə olacaq. İndi isə keçək konkret proqnozlara. İlk öncə diqqətinizə çatdırmaq istəyirik ki, qara pişiyi ili sizi incitməyəcək. Az qala bütün sahələrdə yardımçınız olacaq. Meydan öz əlinizdə olduğu üçün gərək siz də bütün məsələlərdə ədalətə söykənəsiniz. İl ərzində bəxtiniz çox gətirəcək, ələlxüsus da yeni və ləyaqətli dostlar tapmaqla arzularınıza doğru daha sürətli inkişaf tempi götürəcəksiniz. İlin ilk 3 ayında taleyə yüklü seçim etmək üçün qarşınıza şanslar çıxacaq. İstər ailə məişət zəminində, istərsə də fəaliyyət müstəvisində gərək dəqiq və ədalətli qərar verəsiniz ki, il boyu firavanlıq görəsiniz. Astrologiyada sizin sevgi və qayğıya hər zaman ehtiyac duyduğunuz göstərilir, amma həmişə bu istiqamətdə qənaətbəxş hallarınız olmur. 2023-cü ildə isə bu fikirdən daşınacaqsınız, çünki ilik yaz aylarından etibarən az qala ətrafınızda olan hər kəs sizə bol-bol enerji verəcək. Bu isə daxili rahatlığınızı təmin edəcək. İlin ilk yarısında, xüsusən də aprel ayında səhhətinizlə bağlı problemləri həll etməyi tövsiyə edən ulduzlar ciddi fəsadlar görməyəcəyinizi, xəstəxanaya düşməyəcəyinizi bildirir. Amma əsəb sistemi və yuxunuzla bağlı diqqətli olmağınız vacibdir. İmkan tapdığınız təqdirdə tez-tez müqəddəs ziyarətgahlara baş çəkin. Bir maraqlı informasiya da verək ki, 24-32 yaş arasında olan əqrəblər üçün ailə qurmaq şansı digərlərindən daha çox olacaq. Avqustun ikinci yarısından sonra namizəd olanlar hərəkətə keçsə yaxşı olar. Yeni ildə fəaliyyət üzrə şanslarınız bol olacaq, hətta lazımi hədəfə çatmaq üçün ola bilsin ki, bir neçə dəfə iş yerinizi də dəyişəsiniz. Amma əmin olun ki, bunun nəticəsi yalnız uğurlu olacaq. Doğmalarınıza qarşı kin-kudurətə son qoyun ki, ruzi bərəkətiniz çox olsun. Məndən də bu qədər. Diqqətinizə görə sağ olun, kanalımıza abunə olmağı, bəyənməyi, paylaşmağı, təbliğ etməyi unutmayın. Onu da unutmayın ki, Tanrı ulduzlardan daha yüksəkdə durur. Thank you.